Bura Dəməşq 2025-ci ilin martı. 50 ildən artıq hakimiyyətdə olan Əsəd rejiminin süqutundan 3 ay keçir. Suriyanın paytaxtının mərkəzi küçələrindən birində tıxacdır. Gördüyünüz Dəməşq qalasının divarlarıdır. Bu isə Səlahəddin Əyyubinin abidəsidir. Səlahəddindən fərqli olaraq Əsədin çoxsaylı heykəllərindən əsər əlamət qalmayır. Ölkədə 15 ildir vətəndaş müharibəsi gedir və hələ də mərkəzi hakimiyyətin nəzarəti altında olmayan ərazilər qalmaqdadır. Müşahidələrimə görə hazırda Suriyada vəziyyət normallaşır. Buna görə də bu ölkədən ilk videonu şəhər əhalisinin daha sıx olduğu yerdən paylaşdım. Bura Dəməşqin məşhur Həmidiyyə bazarı. Ərəbcə desək, Süq Əl-Hamidiyyə Yaxın Şərq ölkələrinə xas olan qapalı bazarı. Təbriz bazarı və İstanbulun qapalı çarşısı dünyanın ən böyük örtülü bazarları sırasındadır. Suriyanın Hələb şəhərindəki Əl-Mədinə bazarını isə bəzi mənbələr dünyanın ən böyük qapalı bazarı hesab edir. Təəssüf ki, vətəndaş müharibəsi dövründə həmin bazarın bəzi hissələri yerlə yeksan edilir. Həmidiyyə bazarı və ya Şam bazarı Dəməşqin qədim hissəsində yerləşir. Bazarın tarixi çox qədimdir. Rəvayətə görə hələ 7-ci əsrdə Əməvi xəlifəsi Yezid ibn Muaviyyənin göstərişi ilə Kərbala əsirlərini bu ərazidən keçirmişdir. Bazarın hazırki görkəmi isə 18-ci əsrə aiddir. Bura 1780-ci ildə Osmanlı Sultanı 1. Əbdülhəmid tərəfindən inşa etdirildi. Buna görə də o zamandan Həmidiyyə bazarı kimi tanınır. Sonralar bazar Sultan 2. Əbdülhəmidin dövründə daha da genişlənir. Bazarın uzunluğu təxminən 500 metr, eni 15 metr, hündürlüyü isə 8 metr. Bazarın üstü metal dam ilə örtülür. Həmidiyyə bazarı Suriyada ziyarət etdiyim kütlənin daha çox toplaşdığı yer olduğundan video çəkilişində bir qədər ehtiyat edilir. Buna görə də hərbiçilərin yaxınlaşdığını gördükdə qısa ara verir. Budur, daha çox televiziya xəbərlərində gördüyümüz xatda olan hərbiçilər. Səmimi deyim ki, mən Suriyada şəhərlərdə hərbiçilərə və silahlı şəxslərə çox az halda rast gəldim. Gördüyüm hərbiçilər isə əsasən şəhərlərin girişindəki postlarda, tarixi və strateji obyektlərin qarşısında idilər. Yoxlamalar da əsasən formal xarakter daşıyır. Bazarın sonunda qədim Roma dövrünün Yupiter məbədinin qalıqları və dünyanın ən qədim, ən böyük məscidlərindən biri olan Əməvi məscidi yerləşir. Bu məscid haqqında ayrıca video hazırlayacağım. Vətəndaş müharibəsindən öncə Həmidiyyə bazarı xarici qonaqların daha çox baş çəkdiyi məkanlardan olur. Hazırda da bazarda çoxlu sayda dükanlar fəaliyyət göstərir. Bura paytaxt sakinlərinin gündəlik ən çox gəldiyi yerlərdən biridir. Bazarı gəzərkən heç hiss olunmur ki, Suriya hələ də müharibə vəziyyətindədir. Ölkənin bəzi hissələri ABŞ, Türkiyə və Kürdlərə bağlılığı olan silahlı qrupların nəzarətindədir. Bundan əlavə, qonşu İsrail ara sıra Suriyaya dəfələrlə hərbi zərbələr endirib və bəzi ərazilərini ələ keçirir. Səfərimdən bir qədər öncə isə ölkənin Laziqiyyə bölgəsində, daha sonra Livan ilə sərhəddə hərbi toqquşmalar baş vermişdir. Söhbətləşdiyim yerli sakinlər əvvəlki Əsəd rejimindən narazı olduqlarını,
ölkədə vəziyyətin normallaşdığını və daha yaxşı olacağını gözlədiklərini deyirdilər. Ümid edək ki, onların gözləntiləri tezliklə reallaşacaq. Qədim sivilizasiya beşiklərindən olan Suriyada sülh bərqərar olacaqdır. Hələlik bu qədər əziz dostlar. Suriyadan növbəti videoları gözləyin.